Salam, xoş gördük mənim şirin, şəkər nəvələrim. Bugün mən sizə çox gözəl bir nağıl danışacağam. Kirpi və tülkü nağılını. Çox qədim zamanlarda tülkü və kirpi dostluq edirdilər. Aralarından su da keçmirdi. Birlikdə yeyir, birlikdə içirdilər, birlikdə gəzərdilər. Amma tülkü özünü öyməyə başladı. Ay, mən eləyəm, ay, mən beləyəm, belə ağıllıyam, belə hiyləgərəm. Sən isə kirpi, çox sadə dillisən. Kirpi buna az dözdü, çox dözdü, axırda təngə gəldi. Tülkünün belə hərəkəti onun xətrinə dəyirdi. Bir gün onlar yenə də sakitcə söhbət edirdilər. Birdən tülkü yenə də başladı. Mən, dedi tülkü, elə ağıllı, elə cəldəm ki, insan məni ömründə tuta bilməz. Mənim fərdlərimin sayı hesabı yoxdur. Doğrudan, deyə kirpi təəccübləndi. Doğrudan, doğrudan, deyə tülkü onu inandırdı. Hə, ola bilər, deyə kirpi cavab verdi. Gəl birlikdə canavar quyularına gedək. Bir şey yeyək, hə? Tülkü razılaşdı. O günlərdə silahlı ovçular canavar ovuna çıxardılar. Buna görə də belə quyular qazardılar. Dərin quyunun dibinə ləzzətli yeməklər qoyur, üstünü isə küşnar budaqları ilə örtərdilər. Hə, canavar ya da tülkü oru hoppanar, yeməkləri yeyir, amma oradan çıxa bilmirdilər. Ovçu onları tutur, dərisini soyur, satıb pul qazanardı. Onlar canavar quyusunun yanına gəldilər, sürüşüb içinə düşdülər və qarınlarını doyurmağa başladılar. Doyunca yedikdən sonra tülkü yenə öz bicliklərindən də vurmağa başladı. Kirpi az qulaq astı, çox qulaq astı, axırda dedi, mən isə yalnız bir biclik bilirəm. Nə etməli? Belə səfihəm də, qulaq az, tülkü, biz burada necə çıxacaq, hə? Bəlkə fəndlərindən birini işlə desən. Nə deyirəm ki, gəl sınıyaq, dedi tülkü. Hoppandı, dırmandı, üzü aşağı yumarlandı. Çıxa bilmədi ki, bilmədi. Ağlına fənd də gəlmirdi. Dilxor oldu. Sakit durmuş kirpi isə birdən özünü xəstəliyə vurdu. Ah, tülkü, deyəsən, çox yemişəm. Qarnım elə ağrıyır ki, gəl görəsən. Bəlkə sən burnunla onu sığallayasın, ola bilsin keçdi. Tülkü burnunu onun qarnına yaxınlaşdırdı. Kirpi eləməyib tənbəlli yumağa döndü. Tikanları tülkünün üzünə yapışdı. Tülkü başını silkələməyə başladı. Elə fırlatdı ki, kirpi quyudan çölə düşdü. Quyudan çıxan kirpi üst başını çırpıb quyuya yaxınlaşdı. Görürsən, tülkü, mən ancaq bir fənd işlətməklə canımı qutardım. Sən isə saysız hesablı bizliklərinlə hələ də quyudasan. Tülkü yalvarmağa başladı. Kirpi qardaş, nə olar, mənə kömək et. Kirpinin bir vaxtlar dostluq etdiyi tülküyə yazıq gəldi. Yaxşı, sənə kömək edərəm. Hərçənd ki, sən özün də çox fənd bilirsən. Ağlını da işlədə bilərdin. Qulaq az, özünü ölülüyə vur. Tərpənmədən uzanıb qal. Ovçu gəlib səni görəcək, quyuya düşəcək. Sən isə nəfəs də alma. Ayaqlarını ölü kimi uzat. Onda o səni yuxarı tullayacaq. Sən də durub qaçarsan. Hər şey kirpi deyən kimi oldu. Ovçu gəlib gördü ki, tülkü ölüb. Quyruğundan tutub, quyudan bayra atdı. Tülkü durub, arxasına baxmadan qaçdı. Bax, bu yolla kirpi yalnız bir fərdlə özünü də, tülkünü də xilas etdi. Lakin onların arasındakı dostluq o vaxtdan bəri səngidi. Hə, mənim gözəl nəvələrim, burada nağılımız sona çatdı. Sağ olun, sağlıqla qalın.